2015-2020-ci illərdə ölkəmizdə CNG yanacağının istehlakı 86 milyon kubmetr təşkil edib. Bu müddət ərzində sıxılmış təbii qaz istehlakçıları 31 milyon manat qənaət edib. Eyni zamanda ölkə atmosferinə emisiya edilən istixana qazları 44 min ton azalıb. Artıq bir ildən çoxdur ki, Sokar Petroleum və 189 taksi birgə ekotaksi layihəsini davam etdirir. Əməkdaşlıq çərçivəsində 189 taksi şirkətində məxsus taksi avtomobillərinə sıxılmış təbii qaz avadanlıqları quraşdırılıb. Bununla bir ildən çox müddət ərzində fəaliyyətdə olan taksilərin qaz yanacağı tədarükündə və eyni zamanda Sokar Petroleumun CNG satışlarında xeyli səmərəliliyi olub. Hazırda dünyada 1 milyarddan çox avtomobil var. Proqnozlara görə 2050-ci ildə dünyada avtomobillərin sayı 1,2 milyard daha da artacaqdır. Son statistik məlumatlara görə 2020-ci ildə dünyada CNG ilə çalışan avtomobillərin sayı 50 milyonu ötübdür. Beynəlxalq Qaz İttifaqının proqnozlarına görə isə 2030-cu ildə bu göstərici 100 milyon daha da artacaqdır. Biz də Sokar Petroleum olaraq bütün sürücüləri sıxılmış təbii qazdan istifadə etmələrini tövsiyə edirik. Bu, həm ekoloji baxımdan təmiz və iqtisadi baxımdan daha da səmərəlidir. Ekotaksi layihəsi çərçivəsində taksilər bir il müddətinə ümumilikdə 500 min kilometr yol qət ediblər. Eyni zamanda qeyd olunan müddət ərzində 17 min müştəri daşınıb. Ənənəvi yanacaqdan fərqli olaraq taksilərin yanacaq məsrəfi 2 dəfə yarım azalıb. Belə ki, benzinlə işləyən taksi ayda yanacağa 650 manat, CNG ilə işləyən isə 250 manat xərcləyir. Beləliklə, hər ay 400 manat qənaət olunur. Bundan başqa, bir ildən çox müddətdə ölkə atmosferinə atılan istixana qazlarının miqdarı 11 tona dək azalıb. Digər yanacaq növlərində bu rəqəm dəfələrlə çoxdur. Şəhər daxili və eyni zamanda ictimai nəqliyyatda CNG yanacağı ən səmərəli və ekoloji təmiz yanacaq növlərindən biridir. Elə taksi sürücüləri də deyilən fikirlərlə razıdırlar. Şəxsən bu qazı istifadə edəndən sonra demək olar ki, mənim qazancım artıb. 1-1. Əgərləri 10 litr mən benzinə pul verirəmsə, 10 manat, 10 litr benzinə, ondan istifadə edirəm məsəl üçün 100 kilometr. Amma 10 manata mən demək olar ki, 250-230 kilometr yol sürürəm qaz ilə. Sərfəlidir, yaxşıdır. Çünki ona görə ki, bu benzinlə fərq ondadır ki, benzinlə 10 manatlıq tökdüyünə, bundan 5 manatlıq tökdüyünə qəşətdə rahat işlədir. Həm müştərilərə sərfəlidir, həm bizim özümüzə sərfəlidir. Müştərilər ona görə ki, ekonomidir, fərqi onlardır ki, başqa bir qiymət tariflərində fərqi var. Qeyd edək ki, Sokar Petroleum 38 yanacaq doldurma məntəqəsi ilə yanaşı 11 neft terminalından ibarət neft məhsullarının topdan satışı şəbəkəsinə sahibdir. Sıxılmış təbii qazın mühərrik yanacağı kimi tətbiq olunmasında lider olan şirkətin bu tip yanacağın istehsalı və satışı üçün terminalı fəaliyyət göstərir. Ekoloji təmiz olan bu yanacağın 1 kub metrinin qiyməti 45 qəpik təşkil edir və istehlakçı hər 100 kilometr üçün 4 manat 50 qəpik qənaət etmiş olur.